Hər bir əhvalatın öz qəhrəmanı var. Bizim də bugünkü əhvalatımızın qəhrəmanı var. Bu qəhrəmanın adı Kiyiti Suçiyadır. Həmən insan avtomobillərlə sürətlə sürüşərək döngələri keçməyə başladı. Və uzun müddətdən sonra bu insan istədiyinə nail oldu. 70-ci illərin əvvəlində Kiyiti Suçiya driftin təməlini qoydu. Drift nə deməkdir? Drift döngələri sürətlə sürüşərək keçmə texnikasıdır. Drift küçə sürüşləri arasında çox populyar oldu və 90-cı illərdə artıq drift üzrə yarışmalar keçirməyə başladılar. Drift üçün avto necə olmalıdır? Birinci odur ki, avtomobil arxa ötürücülü olmalıdır. Avtomobilin kuzasının çox elementləri şüşə plastik materialdan işlənməlidir ki, avtomobilin bu da çəkisini azaldır, avtomobil yüngül olur. Sonra isə avtomobilin mühəriki gücləndirilməlidir. Avtomobil mühərikinə əlavə turbo qoyurlar və mühəriki elə edirlər ki, mühərik yüksək temperaturlara dözümlü olsun. Sürücünün təcrübəsindən başqa avtomobildə təkərlərin də böyük rolu var. Qabaq təkərlər elə olmalıdır ki, asfaltla ünsiyyətdə çox olmalıdır, yapışqanlığı çox olmalıdır. Arxa təkərə gəldikdə isə arxa təkərləri slick adlandırırlar. Arxa avtomobilin təkərinin protektoru az olur və sürüşməyə meyilli çox olur. Həmən təkərdən Formula 1 idman yarışmasında da istifadə edirlər. Ondan əlavə, avtomobilin arxa körpüsündə dəyişirlər, LSD adlandırılan kilidlənmə mexanizmi qoyurlar ki, avtomobilin təkərlərinin ikisi də bir yerdə hərəkətdə olsun. Drift avtomobilləri mexaniki transmissiyalı olmalı, çünki mexaniki transmissiya avtomobilin üstünlüyü avtomat transmissiyadan çoxdur. Və misal olaraq driftə ən yararlı avtomobillərdən biri bu Nissandır, Toyotadır və BMW-nin M paketində yığılmış 3-cü seriyasıdır.
Drift yarışmasından çox hallar nəyə verilir? Avtomobilin sürətlə döngələri keçməsinə və təkərin tüstüləməsinə. İndisə istəyirəm, Ford Fiesta haqqında süjetə baxasınız. Bu avtomobili idarə edən Ken Block'dur. Bugünkü gündə o insanı driftin kralı adlandırırlar. Make you shake your kettle, thank you.